Rena, al bu da senin kızın Rehile. Dikenlerim acımadan yüreğime eken yârim. Sabirli ol, sabirli. Sabirli. Bir kez sana bağlanmışım. Can. Ben kendimi ey aşkım. Rəhilə ayın 22-sində yoxa çıxmışdı, işə gedib, geri dönməmişdi. Tamaşaçılar, bugün Rəhilə, buyurun, studiyadadır. Rəhilə, o telefonlarla danışırdın, ha qızım, o kim idi? İşte. Sən həqiqətən 8-ci kilometr bazarında işləmişsən. Evet. Hadi sənin telefonun? Satmışam. Niyə satmırsan, ha? Sən yalan danışırsan axı. Hanı sənin telefonun? Nə dedin mənə? Dedin ki, itirmişəm. İndi soruşuram, deyirəm, deyirsən satmışam. İki telefonun olub. Sən ərin, anan, heç kəs sənə telefon icazə verməyib istifadə etməyə. Sən o telefonları haradan almışdın? Hə? İşləyib almışdım. İşləyib almışdım. Qızım, telefonda danışdığın şəxslər kim idi? Gecələri yazışdığın şəxslər kim idi? Bir yoldaşım olub. Yoldaşına belə icazə verməmsən ki, sənin telefonlarının mesaj qutusuna baxsın. Qızım, sənin ayağın göydü, başın göydü. Niyə? Kim vurub, kim döyüb səni? Heç kimi xıdmışam. Kim döyüb səni? Qızım, sən hamadan pul istəmirsən. Niyə inirdin pul? Ayın 22-sində hara getmişdin? Şey, babam yanına getmişdi. Qəbirsanlıqda döyülüb. Qəbirsanlığa? 3 saat orada oldum, axşam 10-a kimi. Ha, 3 saat qaldın, orada nə edin? Kana getdim, dəniz qırağına. Ora niyə getdin? Orada kim var idi? Heç kim, özüm idi. O telefonu tapan şəxs deyirdi ki, mən dəniz qırağında, o sənin yanındaydı. Mənim yanımda döydü, o tərəflərdə idi, ailəsinin. Səni, bir dəqiqə, sənin yanından zəng edirdi. Mənim yanımda zəng vurmuşdu atama, dedi, qızım buradadır. O qızım buradadır deməyib. O deyibdi ki, qızım, bu kimdi, bu nömrə kimindi, bunu dəniz kənarından tapmışam. Sən də olmuşsun onun yanında, hə? Onda yıxılmışdım mən. Nə üçün qaçmışsan? Bezmişdim, qaynənəmlə, qaynımlə, yoldaşımla. Hamı üstümə gəlir də, anam belə, anam belə. Ev eşiyə görə eləyir. Beyimi doldururdular. Bax, qızım, sən çox yalan danışırsın. Sənə kömək eləmək istəyirəm. Xanım, bu qızın nə vaxtdan dəyişilib, nə vaxtdan evdən pul uğurluyur, nə vaxtdan? Bu, yaydan bəri belə idi, yaydan. Qızım, sən oğlanı nə vaxtdan tanıyırsan? 2-3 gündür. Yaydan sən bu vəziyyətdə səni? Yaydan. O pula halı gedirdim atan. Ha? Xanım, siz... Yaydan yoxa çıxırdım. Qızım, sən özündəsən. Özündə deyil. Pis vərdişlərin olub-olmamasını yoxlatdırmaq istəyirəm. Mənə elə gəlir ki, mən bilmirəm yəni. Hər hansı bir pis vərdişin varmı, qızım? Xeyr. Nömrə 1 Psixologiya Mərkəzinin baş direktoru Cavidan xanımdır, telefon xəttində. Cavidan xanım, mən sizə bir nəfəri göndərəcəyəm. Ona dəstək lazımdır. Gəlsin, nə vaxt istəsə, gəlsin, konsultasiyadan keçirək, əlimizdən gələn köməyə eləyərik, xoş qədər xanım, sevə-sevə. Çox təşəkkür edirəm. Uğur yolu rehabilitasiya mərkəzi. Bugünkü gündə əminliyinə deyə bilərəm, 12 maddədən heç bir şeydən istifadə eləmir. Testdən çıxan nəticə budur. Çox sağ olun, Allah razı olsun, sağ olun. Çox sağ olun. Çünki o çiz uşağa, bilirəm, kömək edirsin, uşağa görə hürmət edin. Çox sağ olun, Allah razı olsun. Dur, get, get, get Rəna. Bir günə tapdı, səni axtarıram. Bir günə, bir günə tapdı.